İndi elə işğal olunmuş ərazilərin işğaldan əvvəlki bizim olduğumuz dövrünə bir nəzər salacağım. Ağdamın futbol komandası 1953-cü ilin fotosudur. Üzeyir Hacıbəyov atası Əbdülhüseyn ilə 1890-cı il Şuşa. Yaşar Nuri, Arif Quliyev və digər incəsənət nümayəndələri Zəngilanda döyüşən hərbçilərlə görüşür. 1992-ci ilin fotosudur. Kəlbəcər kişiləri. Foto 1983-cü ildə çəkilib. Şuşaya qar yağır. 1992-ci ilin fotosu. Bu foto isə 1926-cı ildə Xocalıda çəkilib. Ağdam şəhəri 5 nömrəli orta məktəbin 2A sinifi 1972-ci ilin mayı. Sağdan ikinci Xan Şuşinskidir. Foto 1947-ci ildə Şuşada İsa bulağında çəkilib. Laçın rayonunun Pircahan kənd Bolşevik kolxozunun partkomu İmran Əsədov, ferma müdiri Həmdəm Rüstəmova keçici qırmızı bayrağı təqdim edir. Dəlidağ yaylaqları 1969-cu il.